Yaşar balam. Məmmətli Məhəmməd Murad oğluna itaf olunur. Hər axşam tor qovuşur, bir türkü səsi gəlir. Elə bil Məhəmmədin səsi göyə yüksəlir. Əgər şəhid olarsam, arzuma qovuşaram. Türkü söylə dalımca, ağlam anam, ağlama. Nəğmələr qanatlanıb, ona lay lay söyləyir. Nuxların üzərində barmaqları göynəyir. Məhəmməd su qovuşanda vətənə qurban oldu. Nəğmə ilə dolu qəlbi torpağa sipər oldu. Qorxmadı o ölümdən, ölüm ondan aşağı, Məhəmmədin qüruru bu dünyadan yuxarı. İki ay ruhu gəzdi, amma qərar tapmadı. Ana yanıb töküldü, amma bala tapmadı. İndi ana hər gecə oğla laylay deyir, türkülərin səsinə şəhidim oyan deyir. Ondan sonra doğulan qızı onu oxşayır. Fatmey Zəhranın o adını daşıyır. Azərbaycan fəxr edir, mənim nəğməkar balam. Türkülərdən doğulub, yenə də yaşar balam.